Bakının qədim məhəllələrindən sayılan Savetskinin söküntüsünə başlanılıb. Mərhələli şəkildə aparılan söküntü işləri ilkin olaraq metronun nizami stansiyasından statistika idarəsinə qədər olan hissədəki evləri əhatə edir. İlkin mərhələdə söküləcək küçələr isə bunlardır. Bəşir Səfəroğlu küçəsi, Çingiz Mustafayev küçəsi, Vidadi küçəsi, Mirza Qaliyev küçəsi, Murtuza Muxtarov küçəsi, Abdullah Şah küçəsi, Zəgərpalan küçəsi. Söküləcək məhəllələr indidən ayrı-ayrı tikinti şirkətlərindən satılıb. Ərazinin bir hissəsində yeraltı dayanacağı olan parkın salınması gözlənilir. Dəyərli Orqun əməkdaşları Savetski adlanan ərazidə olublar. Onlar sakinlərlə görüşüb, evlərinin sökülməsinə və həmçinin onlara veriləcək kompensasiyanın məbləğinə münasibətlərini öyrəniblər. Kvadraturamız bağlı da olsa, məskunlaşıb qalmışıq burada bir tane, neçə illər. İndi bizim evimizi sökür, birinin evinin kvadratı 15 kvadratdır, birinki 500 kvadratdır. Hamıya deyil 1500-dən pul verir. 1500-dən biz gedib harda ev alaq, harda qalaq. Günləri bunlar özlə elə gəlib ölçürlər ki, belə də necə gəldi? Mənə ölçüsü haradasa 15-16 kvadrat etib çıxmır orda. Cəmaata hörmətsizlik eləyə. Mənim elə bir ki, bunun özdə dəsinin evidir. Gəlir şaqqıltı ilə hapsır girir. Xeyirdir mi? Biz Azərbaycanlıyıq, müsəlmanıq. Bizim dinimiz var, kitabımız var, qeyrətimiz var. Gəlib qapını nə tərdir? Bəlkə evdə içində hamilə qadın var. Bir otaqlı evdə biz yaxşı 10 nəfər qalır ildə. İndi sabah mənə bir otaq verəcək, mən o bir otaq verəcək mənə harusa. Gedib 10 nəfər orada qala bilər. Ev üstün 1500-dən artıq hələ heç kim bir yerdə söhbət yoxdur. 1500-dən gedib harada alacaqsan 10 nəfər adam bir otaqlı ev. Bir otaqda pis yaxşı dolanır qalxırdı böyle. Amma nə verəcək biz o evlərə? 1500-dən heç gedib rayonda da ev ala bilməyəcək. Cəmat buna necə dolansın? Harada gedib ev alacaq? Cəmatın evində oğlu da var, qızı da var. Bunlar nətər yer verilecek? Buranın kvadratı 3500. Ən bahalı yerdir şəhərdə bu dəqiqə. Ən bahalı yer Savetskidir bura. Burada bak promoy bir dənə ev tiksələr, promoy dənəli bir dənə qırağındasın. Baxmaydı biz döyüşmüşük, Qarabağ veteranı yani. İndi görsə evimiz üçün biz döyüşməliyik. Getdik orada torpaqlar üçün döyüşdük. İndi gəlib burada da evimiz üçün döyüşəcək. Bizi bir normalni bizi istifadəyə bir şərait yer versinlər, bir pul versinlər. Gedə biz başqa yer seçilmirik. Vermirlər, imkan 1500-dən verir. 1500-dən mən gəlir onlar Qozasanda alınır. Ya da ki gedən Möhbatanda. Neçə kvadratı sizdə? 80. Nə qədərlə təklif edirlər? 1500-dən. 1500-dən alırsan sən heç. Başını köçürdüblər. Hamısı kvadrat qalır, çöllərdə qalır. Düzgün pul vermiyiblər. Ev ala bilmirlər. Belə şey olar. Biz köçürdər, düzdə qalaq. Elə şey olar. 1500-dən biz istəmirik. Elə yaşayırıq, köhnə evlərdə qoyasıya. Bizə əməlli pul versinlər, biz köçək. Hara gedməz? Kimə şikayət edəsən? Kimə deyəsən? İadə edir. Yoxdur da, qanun qayda yoxdur. Yalandan elə hər şey yaxşı olacaq, hər şey belə olacaq. Hani, nə olur? Kasım şəhərdə yaşamadılar. Zaman. Zamanı avladırlar. Kimi bir otaqlı evi yaşamalıdır 60 minə deyil. Bunun 10 kvadrat evi var. 10 kvadrat 1500-dən ala bilərsəniz bir otaqda. Onu da gedib damda qalsın. Orada qalsın. Mənim çörək ağacım var. Bir parça çörəyimdir, qazanıram. Heç kəsə çiçəyim də yoxdur. Mən heç kəsdən qorxmuram. Mən ölərəm 1500-dən mən bu hakimiyyətə pul verməyəcəm. Ev verməyəcəm. Meydim orada çıxacaq. Nəsil nəcabətimi, qovum ağrıbəmi yığacaq. Qəzetləri yığacaq. Meydiyyət benzin töküb orada yandıracaq. Mən evimi verməyəcəm. Çünki mən bu günlər evim yoxsa ölümə məhkum adamam da. Mənim evimə də heç kəsin səlahiyyəti çatmır gəlib üçün. O mənim şəxsi əmlakımdır. Əmlak da dünyada toxunulmazdır, oğlum. Əmlakı heç kəsin toxunmağa ixtiyarı yoxdur. Yeri gələndə istəyir onun hakimi olsun, onun istəyir prezidenti olsun. Heç kəsin ixtiyarı yoxdur şəxsi əmlakı dağıtmağa. Hüseyin Cavitdə 300 mindir sotir, düzdür. Oraya ilə buranın arasında tapı oturmaq. Yox, heç onun tərəfə şəhər mərkəzidir bu. Yalnız heç bir aracı var, düzdə. Nədən qorxusun? Yəni, orada 300 mindirsə, burada 1500-dən cəmatın inşallah. Azərbaycanın qaz nefti olan qədər heç bir rayon, heç bir ölkən qaz nefti yox. Bəli. Niyə görə insanlar bu əziyyəti çəkməli? Niyə görə bu bahasılıq olmalı? Bizi qədər baha qiymətdə heç bir respublikada yoxdur. Deməyim oldu ki, İnsafları olsun, millətə yazığı gəlsin. Adam-adam burada olmuşuq, burada böyümüşük. Bizim burada başqa bir məskənimiz yoxdur. Çünki burada göz açmışıq, burada böyümüşük. İndi bizi istiyor oranımızdan, evimizdən şimdi eləyəcəklər. Hara gələcəyik biz yaşında? 70 yaşım var. Nəyəri? 80 daha atlayıram. Ondan sonra mən deyib, harada yaşamam? Nəyəri? Necə yaşamam? Və ölümə məhkum etdilər. Hamımız narazıyım. Bütün məhəllə narazıyım.
Biz öyle sinirliyiz. Ulan sen şimdi mesela lazım değil. Koy götürsün. Ancak bizi burada tamir etsin. Sükürmen istemiyor işte. Bu sen değil. Bizi evden tamir etsin. Mesela tamir etsin. Her arzda bizi tamir etsin. Mesela bizim maksadımız orada evle tamir olalım. Yani ben bu dakika hal hazırda evlerle maraqlanıram. Deməli bizdən 5 kilometr aralı olan yerlərdə 3 milyar kvadratıdır. Hə. Evin kvadratı 3 milyardır. Çətin olacaq bizim üçün köçmək düz, amma yenə heç olmasa bir möhtərəm prezidentimizdən xahiş edirik ki, əgər imkan varsa, bu 1500 kvadratı azdır. Zaman istediğimiz yerde ev bir şey alabilmeyecek. Erken Sevil Prat masivi var. Şeşamakı yolun üstünde. 4500'dendir sotu. Torpağın sotu 4500. Boş torpağ. Yani göl haradır. Burada düz şehrin merkezidir biz için. 1500'den size deyəndə 1500-dən mənim evim 50 kvadrat. Ümumiyyətlə 1500-dən deyəndə bunu real bazar qiyməti kimi əsaslandırır. Real bazar qiyməti 5000-dir. Real bazar oturağı desək 5000-dir. Bizdə məlumat var ki, cənab prezident əmr eləyib ki, cəmaatı incitməsin. Bunu biz eşitmişik. Biz də xahiş edirik ki, bu məsələ diqqətlə, çox diqqətlə bağlasın. Bura şəhərin mərkəzidir. Burada insanların qaymaqları yaşayır. Gözəl insanlar yaşayır. Qeyrətli insanlar yaşayır. Xahiş edirəm bütün rəhbərliyə də müraciət edirəm bir vətəndaş kimi. Bu cəmaatın müraciəti yerdə qalmasın. Gəldilər, ölçdülər evlərini, orada hamısını ölçdülər. Deyirəm kvadrat metrdir, görək nə qədərdir bizim kvadrat metr. Deyir, biz deyə bilmərik, onu kompüterə salsaylar, kompüterdə deyəcəklər. Yaxşı, belə getdik. Həyətdə kladovkanları onu yazmadılar. Tuvaleti yazmadılar, həyəti yazmadılar. Padvalımız var, yekə padvalımız, onu yazmadılar. Öldü ki biz 1500 ağzı döyürük. 70 milyon, 80 milyon aşağı ev yoktu. Mikrorayonda. Biz necə alalım öyle? 3 tane subay oğlum var, 2 tane gelinlerim var. Özü, harda kalmalı yok. 2 aile, 3 aile. 4 tane, 5 tane aile yok bir evin içinde. O necə alacak biz o bala evi? Avropa standartlarına uygun kıymetler pazarda. Avropa standartlarına uygun hayat tarzı. Baxır kimlerden? Avropa standartlarına uygun olmayan maaşlar alırıq biz. Məvacimlər alırıq. Bəli. Avropa standartlarına uygun olmayan pensiya alırıq. Uşaq pulu alırıq. Heç nə almırıq, heç nə görmürük. Uşaq pulu da görmürük. Biz heç nə istəmirik. Biz haqqımızı istəyirik. Bəli, təmişsiz. Haqqımızı heç kəsə tapdalamağa imkan verməyəcək. Bir evdə 3 qardaş yaşayır. İkisi ailəlidir, birinin 2 uşağı var, birinin 1 uşağı var. Biri isə subaydır. Evin kvadratı ancaq azdır. Verir bizə 1500-dən köçürdür. Biz 1500-də harda ev alacağıq. Lazım olsa yolları da bağlayacaq. Dövlət məbru çıxsın, düşün ki, ay cəmaat, bax sizə bu qədərdən verəcəklər. Mən belə tapşırmışam. Hələ kimi harda necə gəldi anladılar. Günlərdə gəlib heç nə demirlər. Hop bir olsun ki, bunların Allahı yox, piri yox. Ekskavatoru saldılar da cəmaatı darmadağın eləyib burada. Necə bağsın da cəmaatı döyüb öldürür. Bizi de o günə qoyacaqlar. Benzin döküb yandırmaq lazım. Ben edəndim. Hatta nə qədər millətin daha 50% benzinlə özün yandırdı. Gündə də bir özün binadan atır. Bir dənə qalıb dəniz, belə olsa gedib özümüz dənizə atacaq. Niyə də atmayaq? Biri var evdə, küçələrdə boğmuş kimi yaşayan, bir də var bir təfəli canımız qutarsın. Ata baba torpağımızı 1500 onda bizə aparıb tutulasınlar. Doğru. Neçə kvadratdır sizə? Elə bir ki kvadratım yoxdur. Da belə bir ki mən özümə aid danışmıram. Mənim kvadratım bəlkə də böyükdür. Adı məndən başqaları da var axı. Mənim qonşularım var, gör qonşularım var. Hamısındakı kvadratı az olanlar var. Elə adam var ki 12-13 kvadrat, 15 kvadrat içində elə bir kərat yazmış ki 2-3 tane uşağı həmin o kvadrat arasında yaşayır, böyüyür, doğulur. Adı ki onu buradan çıxarıb tullayandan sonra o gedib 1500 elə bir ki 9-10 kvadrat 15 min pul alandan sonra o uşaqları harda bir yurda alacaq? Hə? Bu suala siz cavab verə bilərsiniz? Prezidentimizdən çox xahiş edirəm. Bu işə necə deyirlər, çox necə deyim, məsuliyyətli yanaşsınlar. Prezidentimizdən çox xahiş edirik ki, bu kasıb küsubları, bu territoriya hamısı kasıb küsublardır. Evdə bimarı olan var, xəstəsi olan var. Bütün ailə o bimara görə xəstələnib, xəstəliyə düşüb. Bizi razı salsınlar, bütün bu milləti razı salsınlar. Birinci razı döyürük sökülməyinə. Əgər söküləcəksə dahi, bizə elə bir pul kompensasiya versinlər ki, qiymətləri uyğun olsun. Biz də gedib ev
ola bilər. Yəni 1500 manat burada real qiymət deyil indiki vaxtda. 1500 manatı o vaxt idi ki, bir neçə il bundan qabaq qiymətlər ucu olan vaxtlarında. İndi hər bir şeyin qiyməti qalxıb, evlər qalxıb, torpaq qalxıb, produkt qalxıb, benzin qalxıb. O qiymət düzgün qiymət deyil. Biz o qiymətə heç razı deyilik. Bir demokratiya olan bir ölkədə düzgünlük olmalıdır. Heç kimin haqqı yiyilməməlidir. Bu sənədlə olan evlərdir. Hamımızın evimiz, eşiğimiz. Gəlirlər, məsələn, sökürlər, dağıdırlar. Bəs bizim haqqımızı yeməsinlər də. Biz gör neçə illərdir burada yaşayırıq. Bir başa düşürük, abadlıq işləri gedir. Doğala təmizlik işləri. Ancaq ki, bizi də, məsələn, başa düşsünlər. Bizim haqqımızı yeməsinlər. Nəyin ki mənə? Heç kim razı deyil. Çünki 1500 o nə puldu axı, 1500. Aşağıda bizdən 2-3 gün aşağı yeni tikililərdə 3500-ə 4000-ədir kvadrat metri. Yəni ki, alınmır da, heç düşür. Belədir ki, qardaş, biz evimizdən çıxmayacaq. Bura Basin deyil, bura Sovetskidir. Heç kəs evindən çıxmayacaq qiymətlə. Elə bir qiymət desilər ki, biz onunla razılaşaq. Təbii ki, o dediyi qiymət bizi qanı eləmir. Hara hərləsən, fırlasan, qardaşım, bugünkü gün bu qiymətlərlə düz gəlmir. Nə qədər pul deyirlər? 1500-dən. Neçə kvadratdır? Mənim 30 kvadrat metrim evim var. Mən o pulla nə ev alacağım, harada ev alacağım? Mən bayırda qalmalıyam. Biz buralarda böyümüşük. Mən 40 ildir burada boya başa çatmışam. Mən gedib Puerto Rico'da yaşaya bilməyəcəm. Mən elə mərkəzdə yaşamalıyam, başa düşürsün. 60 ildir, mən doğulmuşam burada. Babam, atam. Babamın atası qızıl pulla bu evi almışıq, həyəti almışıq. İndi deyir ki, mən həyətə pul vermirəm. Yaşayıram da özüm üçün də. Kəfənin cibi yoxdur, heç kimə işin aparmayacaq. Hamısı bu dünyada qalacaq. Ancaq ən böyük hakim zamanla Allahdır. Zaman gedəcək, Allah da hamının cəzasını verəcək. Bizim ahın aləmiz yerdə qalmayacaq. Zalimin zülmü varsa məzlumun da Allahıdır. Uşa daha yaşamaq deyir bu oğlum, ölümə məhkum ol. Allah hakkı nəfəs almırıq, gecə də dərddən qubardan yata bilmirik oğlum. Sakinlər alqı-satqı məsələlərinin Yasama rayon icra hakimiyyətində aparıldığını bildirsələr də, icra hakimiyyətindən Dəyərlər TV-yə verilən açıqlamada bu məsələ təqzib olunub. Day qapı döydü, yoxdur, icrada nə olacaq, orada olacaq. Qorxurlar məliyə girməyə, bilirlər ki, başım partlayacaq. Bura girməyə qorxurlar, girməyəcəklər də. 1500-dən orada aldanıb pulu da verirlər. İcra, xeyr olun, mən icraya çağırmışam. Sahibkarsan, gəl mənim qapımı döy, mənim haqqımı ver yenə. Həmin ərazilərdə yaşayan əksəriyyət insanlar, sakinlər belə şikayət edirlər ki, bizi Yasama rayon icra hakimiyyətinə çağırırlar və pulu bizdə orada təklif edirlər. Bununla bağlı fikrinizi almaq istəyirik ki, bu nə dərəcədə həqiqət uyğundur? Bu Sovetskiy ərazisindəki danışır. Bu Yasama icra hakimiyyətində pul ödəmirlər. Yəni onlardan belə bir sözlər var ki, bizi Yasama rayon icra hakimiyyətinə çağırırlar. Yox, kim çağırır onları qardaş? Mən həmin komissiyanın məsul katibiyəm. Onları heç kim çağıra bilməz Yasama icra hakimiyyətində.